Koroğlu metrosuna yaxın Olimpiya stadionunun yanında tam yaşayışlı binada qanuni 2 otaqlı təzə təmirli mənzil satılır. Əziz izləyicilər, mənzilin geniş və işıqlı olan qonaq otağı 3 pəncərəlidir, qarşısını heç bir maneə kəsmir. Böyükşor gölünə və Olimpiya stadionunda gözəl mənzərəsi var. Təmirdən sonra yaşayış olmayıb, bütün otaqlarda kondisioner xəttləri çəkilib. Mənzilin geniş olan mətbəxi, döşəmə qranit mərmər isti döşəmədir. Qarşısında özünə məxsus eyvanı var, kombi aparatı quraşdırılıb və eyvandan olan möhtəşəm görüntü. Koroğlu metrosu sağ tərəfdə Olimpiya stadionu və Böyükşor gölünə möhtəşəm mənzərəsi var. Keçək digər otağa baxaq. Mənzil qanuni 2 otaqdır, 88 kvadrat ümumi sahəsi var. Bura mənzilin yataq otağı. Yataq otağının ölçüsü də genişdir. Otaqların döşəməsi laminatdır və ümumilikdə olan sanitar yığışıq. Bütün aksesuarlarla təchiz olunur. Əziz izləyicilər, gördüyünüz bu mənzil 14 mərtəbəli binanın 13-cü mərtəbəsində yerləşir. Qanuni 2 otaqdır, 88 kvadrat ümumi sahəsi var. Sənəd çıxarış qiyməti 240 min manat. Kimin əlavə sualı olsa profildə nömrəmiz var. Buyurub zəng edə bilərsiniz. Sağ olun.